Qəribə adlı kəndləri soraqlayan Leyla gəlib çıxdı Şamaxıya. Xalqın min illik inancına Abaxılda. Şəxsən mən bunu əvvəllər bilmirdim ki, burada belə bir sərdabə var. Övliyalar ocağına Nağaraxanada rast gəldi. Hası ki, burada simetdən qumlan istifadə olunmuyor və... Kətmən vurub, ot pişdi. Məndə alınmadı, Məhəmməd. Hündür hasardan keçdi. Hasar aşara birdən. Gördüklərindən çaşdı. Uy! Quyu ilə danışdı. Qozunun dilini sacda, ətini torpaqda bişirdi. Vəssalam. Hə. Ənənə boxçası, şənbə günü, saat 13-də. Xəzərdə.